Rusiya ordusunun komandirləri Ukraynada əmrə tabi olmayan əskərləri öldürür. RTV-nin xəbərinə görə bunu Ağ Evin strateji kommunikasiyalar üzrə koordinatoru John Kirby bildirib. O, həmçinin Rus əskərlərinin hərbi hazırlığının aşağı səviyyədə olduğunu da bildirib. John Kirby eyni zamanda qarşı tərəfin Avdevka, Liman və Kupyansk istiqamətlərindən hücumunun gözlənilməz olmadığını diqqətə çatdırıb. Fikirləşmək belə dəhşətlidir ki, kimsə əmrə tabi olmayan əsgərini öldürə bilər. Əmrini yerinə yetirməyənin həyatına qəsd etmək olmaz. Rusiya hakimiyyəti böyük bir alayı bununla təhdid edir. Belə bir hal onun göstəricisidir ki, onlar Ukraynada məğlub olub. Ola bilər ki, Rusiya ordusunda şəxsi heyətin sayı daha çoxdur, amma onlar təlaş içindədir. Buna görə də xüsusən Donbasda döyüşməkdən imtina edirlər. Burada texniki təchizatın da rolu var.